Da bir sual var, məzmunundan ibarətdir ki, yəni ki yalnız bir tələbəyə, bir elm tələbəsinə qulaq asmaq və başqalarının hamısını zəlalətli görmək. Yəni təxmini belə bir mənada sual var, bu nə dərəcədə doğrudur? Cavab odur ki, elm tələbələrinin içindən ən güvənli olanını seçmək lazımdır. Ən etibarlı olanını. Hansı nəfsi ilə və yaxud da öz məs məsləhətinə və mənfəətini qüdərək danışmır. Kimlər Allah hüququn heç kəsdən zərrə qədər qorxmur? Allah üçün şəriətdə nə gəlibsə onu danışır və bu insanların təhsil almağında başarlı olmaqları da sübut olunub. Belə insanlardan elm almaq lazımdır. Bu bir nəfər də ola bilər, iki nəfər də ola bilər, on nəfər də ola bilər. Yəni elm aldıqı, elm çox önəmli şeydir. Ona görə sələflərdən biri deyir ki, bu elm sənin dinindir. Baxtını kimdən götürürsən? Amma sadəcə odur ki, Şəhdil ki, məsəl bir insan kiminsə dilindən salamat qalmış olsun. Əgər insanların dilindən kimsə salamat qalmış olsaydı, peyğəmbər sallallahu əleyhi və səlam salamat qalardı. Xəlifələr salamat qalardı. Ona görə hər kəs haqqında da danışıla bilər və ibrət danışılmaqda deyil. İbrət danışılan şeyin doğru olub yalan olmağındadır. Əsas məsələ odur ki, elm aldığın şəxsi tanımalısan və bilməlisən ki, bu adam başarlı bir elm tələbəsidir və bu adam Allah rızası üçün bildiyi nə varsa həqiqi mənada onu insanlara çatdırır və Allaha bu, və bu dini insanlara çatdırarkən Allahdan başqa kimdən isə qoruxmur və heç zaman öz mənfəətini, öz xeyrinin peşində deyil. Belə sifətlərə şamil olan elm tələbəsinə ə, sarılmaq lazımdır. İstə bu bir ola bilər, istə riki. Amma sadəcə ə, ə, rəyləri götürüb ona deyir, bunu deyir, müqayisə eləmək bu insanı zəlalətə də apara bilər. Bu insanı daimi məsələlərdə tərəddüd da edə bilər. Güvəndiyin adamdan soruşdunsa, dəlilini bildinsə kifayətdir. Onu əməl edib gedə bilərsən. ixlasla.com saytı tərəfindən təqdim olunub.